Salam, hər vaxtınız xeyir olsun. Kanalımızın dəyərli izləyiciləri, mən Seymun Rəfiyev hər birinizi salamlayıram. Bu günlərdə sizlər üçün, yəni sertifikasiya imtahanlarına hazırlaşan ibtidai sinif müəllimlərinə dəstək məqsədi ilə 10-cu videomuzun izahına baxırsınız. Zəhmət olmasa kanalımıza abunə olun, hər video izahlardan xəbərdar olun. Eyni zamanda, bundan əvvəlki video izahları aldı etmək istəyirsinizsə ə, YouTube kanalına Seymur Rəfiyev sertifikasiyaya dəstək 1 2 3 4 5 6 7 8 9 yazaraq digər videolarda əldə edə bilərsiniz. Həmçinin Miq və sertifikasiya imtahanlarına hazırlaşan ibtidai sinif müəllimləri həm ödənişli, həm də ödənişsiz dərs qruplarımızdan yararlana bilərlər. Dərslərimiz haqqında məlumat əldə etmək istəyirsinizsə 051 644 31 54 nömrəsinə yazaraq ətraflı məlumat əldə edə bilərsiniz. Keçə ilk sualımıza. İlk sualımız belədir ki, ədədin minliklər mərtəbəsindəki ədədi 3 vahid artırıb, yüzlüklər mərtəbəsindəki ədədi 4 vahid azaldıqsa, bu ədəd necə dəyişər? Deməli, ədədin yüzlüklər minliklərdən söhbət gedir. Yəni 4 rəqəmli ədəddən söhbət gedir. Ağcərlik minliklər mərtəbəsini 3 faiz artırıramsa, deməli 3000 vahid artmış olur. Yəni 3-ü vururam 1000-ə. 3000 artmış oldu. Növbəti halda yüzlüklər mərtəbəsini 4 vahid azaltmaq 400 vahid azaltmaq deməkdir. 3000-dən 400 çıxıram 2600. İndi baxaq görək artacaq yoxsa azalacaq. Məsələn bir ədəd yazıram ABCD dörd rəqəmli ədəddir. Əgər ki böyük mərtəbəni artırırıqsa, digər mərtəbələri nə qədər artırsaq da, ədəd nə qədər azaltsaq da, digər mərtəbələrdə artıq bu ədəd artmış olacaq. Yəni böyük mərtəbəmiz minlik idi, 3 vahid artırdım, 3000 vahid artdı. 3000-dən də 400 çıxanda 2600 vahid artmış olacaq. Cavabımız olacaq C variantı. Növbət sualımız ikinci sualdır. İkinci sualda deyir qutu konfetlə tam dolu olarsa 37 kq, 4/3 hissəsi boş olarsa 13 kq-dır. Boş qutunun ağırlığı neçə kq-dır? 1-ci halda baxıram, yazıram ki, qutu üzərinə gəl konfet bərabərdir 37 kq. Ağcə 4/3-ü, yəni 1 hissə, 2 hissə 3 isə 4 isə. Bunun 3 hissəsi boşdusa, 1 hissəsi doludur. O zaman qutu üzərinə gəl 4də 3 konfet bərabərdir 13 kq. İndi baxaq. Qutudan qutunu silirəm. Qalır neçə? E, qutular gedir. Konfetin yerində, konfetin yerində. Bu halda 4də 3 hissəsi boşdusa, bura 4də 1dir. 4də 1 hissəsi doluydu. Tam hissəmiz 4də 4dür, 4də 4dür. 4də 4-dən 4də 1-i çıxıram, qalır nə qədər? 37-dən də çıxırıq 13. Yerdə qaldı 4də 3 hissəsi, 4də 3 hissəsi. 37-dən də 13 çıxıram 24. İndi baxaq. Konfet də bərabərdir. 24-ü bölürəm 3-ə, 8. 8-i 4-ə vursam 32. Deməli ümumi konfetin ağırlığı nə qədərdi? 32 kq-dır. Və e, qutu ilə birlikdə bir yerdə 37-dirsə, 37-dən çıxıram 32-ni, yerdə qalacaq 5 kq. Boş çəkimiz 5 kq-dır. Cavabımız E variantı. Növbəti sualımız 3-cü sualdır və e, saat məsələlərinə aid olan bir sual tipidir. Deyir indi saat 16:00-dur. 3 gün 79 saat əvvəl saat nə cisə olub? Ümumiyyətlə burada 16:00-dsa, 3 gün deyəndə e, indi hazırda 16:00-dsa, 3 gün əvvəl də, 3 gün sonra da yenə 16:00-da. 3 günə baxmırıq, qalıq saata baxırıq. Yəni 79-u bölürük. 1 gün olan saatların miqdarına. 1 gündə 24 saat. 3 dəfə düşür 72. Qalıq qalır necə? 7. Və əgər ki sonra deseydi 16 ilə 7-ni toplayardım. Amma əvvəl saatı bizdən soruşur. Əvvəl soruşduğuna görə də 16-dan çıxacam 7-ni. Qalacaq 900. Cavabımız oldu D variantı. Növbət sualımız 4-cü sualdır. Deyir ki, atanın 6 il əvvəlki yaşı oğlunun 15 il sonrakı yaşına bərabərdir. 3 il sonra ata ilə oğlun yaşları cəmi 45 olacaq. Yəni atanın 6 ilə bəlkə yaşı oğlun 15 il sonrakı yaşı. Bu o deməkdir ki, 6 ilə 15-i toplayacaq, ata ilə oğlun arasındakı yaş fərqini verəcək bizə. Bu da verir bizə nəcisə 21. Yəni hazırda ata, ata ilə oğul, oğul x-dirsə, ata x+21-dir. Yəni aradakı yaş fərqi neçədir? 21-dir. 3 il sonra deyirsə, atanın da yaşının üstünə 3 gəlirəm, oğlun da yaşının üstünə 3 gəlirəm. Və toplayıb 45-ə bərabər eləyəcək. Topsaq 2x üzərinə gəl 21 o da 6 27 bərabərdir 40 5-ə. Və e, burdan 2x = 18-ə x də bərabərdir 9-a. Oğlun hazırda 9 yaşı var. Atanın hazırdakı yaşı x + 21 tapmışdı. Yəni 21-in üstünə 9 gəlirəm 30 yaş verir. Cavabımız olacaq C variantı. Çətiririk növbəti sualımıza, 5-ci suala. Deyir ki, bir qəsəbədən sürəti 80 km/saat avtomobil yola düşdü. 3 saatdan sonra həmin istiqamətdə sürəti 120 km/saat olan matasiklet yola düşdü. Matasiklet yola düşdükdən hansı məsafədə avtomobilə çata bilər? Yəni avtomobillər eyni istiqamətdə gedir, hər ikisinin sürəti var. V1-in sürəti var 80, V2-nin sürəti var 120. Amma ə, əvvəlcə avtomobil 80-dən 3 saat əvvəldən hərəkətdə olub. 80-i vururam 3-ə. 240 kilometr bu artıq məsafəni gedib. Eyni istiqamətdə sürət məsələsi olduğuna görə sürətlər çıxılır. Yəni 120-dən çıxıram 80-i. Yerdə qalır 40 kilometr. Həmin o 240-ı bölürük 40-a. 6 saat. Deseydi ki, hansı zaman müddətində çatar? 6 saatda motosikletçi avtomobila çatacaq. Amma hansı məsafədə çatar deyirsə, o zaman sürəti böyük olana vuracaq. 6-nı vururuq 120-yə. Bu bizə verir 720. Yəni 720 kilometr getdikdən sonra avtomobilə çatmış olacaq. Cavabımız D variantı. Növbəti sualımız 5-ci sualdır. Tənliyi həll edin. 5 6-cı sual, yer dəyişmə olub 6-cı sualdır. Deməli, tənliyi həll edin deyir ki 3 litr üzərinə gəl 2 litr 325 ml vurulsun 3 çıxılsın x bərabərdir 8000 3 ml biz burada necə yazarıq ilk öncə bunları toplayaq hamısını millilitrə çevirək çünki vurmadı burada millilitrə çevirmək üçün 3 ml üzərinə 2000 Bir də ə, üzərinə 325. Toplasaq, cəm bizə verəcək nə qədər? Deməli 5325. 5325 ml. 50 ml. Sonra biz bunu 3-ə vurmalıyıq. Buraq 3-ə 3-ə vursaq olacaq 15975 ml. Məlumdur 9000 15975 millilitrdən biz nəyi çıxsaq 8000 3000 8003 millilitr olar. O zaman burdan çıxaq 8000 3ü. Yerdə qalacaq 7972 millilitr. Və bu da 7000 972 millilitri çevirsək olacaq 7 litr 972 millilitr. Cavabımız E variantı. Növbəti sualımız 7-ci sualdır. Ədədi 28-ə böldükdə natamam qismət 204, qalıq isə mümkün qalıqların ən böyüyünə bərabərdir. Bu ədədi tapın. Bölünən, bölən, natamam qismət birdə qalıq. Acərlik biz ədədi 28-ə bölürük və biz natamam qismətimizdə 204-dür. O zaman 28-i vururuq 204-ə. 28 * 204. Bu bizə verir 5712. Əgər ki biz ədədi 28-ə bölürüksə, ən böyük qalığımız 27 ola bilər. Yəni 28-dən 1 vahid kiçik, 27. 5713-ün üstünə gəlirik 27-ni. Bu da bizə verir 5739. Cavabımız olacaq D variantı. Növbət sualımız 8-ci sualdır. Deyir ki, kvadratın sahəsi 196 sm kvadratdır. Bu düzbucaqlının perimetri, düzbucaqlının perimetri bu kvadratın perimetrindən 2 dəfə böyükdür. Düzbucaqlının eni 12 sm olarsa, sahəsini tapın. İlk öncə kvadratın sahəsi məlumdur, 196 196-dan kök çıxır neçə? 14. Yəni 14-ün kvadratı 196 eləyir. Kvadratın tərəfi 14-dür. 14-ü perimetrin tapmaq üçün 4-ə vurmalıyıq. 14-ü vururam 4-ə, verəcək 56 santimetr. Bu kvadratın perimetridir. Amma bizə deyir ki, düzbucaqlının perimetri kvadratın perimetrindən 2 dəfə böyükdür. O zaman 56-nı vururam 2-yə. 56-nı 2-yə vuranda verəcək 112 santimetr. İndi düzbucaqlının perimetri 112 santimetrdir. En 12-dir. En 12-dirsə a-nı tapmalıyıq. Yəni uzunluğu tapmalıyıq. Burdan yazarıq. Artıq bizə məlumdur düzbucaqlının 12 n-dir, bura a-dır, 112 də perimetrdir. a + 12 vurulsun 2 = 112-yə. Sonra a + 12 = 112-ni 2-yə böləndə 56. a da bərabərdir 56-dan 12-ni çıxsa 44 qalacaq. Tapdığımız 44 düzbucaqlının nə idi? Uzunluğudur. Və sahəni soruşursa 44-ü vuraram 12-yə. Bu da bizə verəcək 528 sm kvadrat. Cavabımız olacaq D variantı. Növbəti sualımız 9-cu sualdır. 9-cu sualda bizdən nə tələb eləyir? Qater çayın axınına qarşı 8 saatda 120 8 kilometr yol getdi. Katerin durğun sudakı sürəti 21 kilometr/saat olarsa, kater axın ilə 5 saatda neçə kilometr yol gedər? İlkincə kater çayın axınına qarşı 8 saatda 128 kilometr yol gedib. O zaman 128-i bölərək 8-ə. 128-i 8-ə bölsən 1 saatda axına qarşı getdiyi yolu taparam. Çıxacaq 16. Bu 16 nədir? Katerdən çıxıblar çayı 16 olub. Katerin öz sürəti məlumdur, 21. O zaman 21-dən biz 16-nı çıxsaq çayın sürəti yaranacaq 5 kilometr/saat. Bu nədir? Çayın sürətidir. İndi bizə deyir ki, axın ilə 5 saatla gedər-gedər. Axın ilə ıı, biz qayda necə idi? qaydələrdə ki kater var, çay var. Axın ilə deyəndə toplayıb zamana vuracaq. 21-in üstünə gələcəyi 5-i vuracaq neçəyə? 5-ə. 21-in üstünə 5 gələndə 26, 26-nı da 5-ə vursaq 130 kilometr. Axın ilə neçə kilometr gedər? 130 kilometr. Cavabımız C variantı. Keçirəy növbəti sualımıza. Növbət sualımız 10-cu sualdır və bizdən pul məsələlərinə aid olan bir tipdir. Deyir 4 dəftər, 3 qələm 175 qəpikdir. 3 dəftər, 2 qələm, 6, deməli 3 dəftər deməli 3 dəftər, 2 qələm 126 qəpikdir. Bir dəftər, bir qələmdən neçə qəpiy bahadır? Gəlin baxaq. 4 dəftər, 4 dəftər, 4 dəftər, üzərinə gəl 3 qələm bərabərdir 175-ə. 3 dəftər, üzərinə gəl 2 qələm bərabərdir 126-ya. İndi biz buradan necə yazarıq? əzər ki ayrı-ayrılıqda qiymətləri soruşursa, biz bunun hər birinin ayrı-ayrılıqda qiymətini tapmalıyıq ki, aradakı fərqi tapa bilək. O zaman sistem tənliyi yarandı. Burdan bunu çıxmaq üçün e, biz yazarıq necə? Yuxarı hissəni 2-yə vuracam, aşağı hissəni 3-ə vuracam qələmləri yox eləmək üçün. Olacaq 8 dəftər üzərinə gəl 6 qələm bərabərdir 350. -yə. Qarın 2-yə vurdum, aşağıını isə 3-ə vuracağam. 9 dəftər üzərinə gəl. 6 qələm bərabərdir 378-ə. Aha. İndi necə yazarıq? Tərəf-tərəfsizsə 9 dəftərdən 8 dəftər çıxsaq 1 dəftər qalacaq. Qələmləri çıxacağıq. 378-dən də 350-ni çıxsam dəftərin qiyməti 28 qəpi olacaq. Bir dəftərin qiyməti məlumdur bizə 28 qəpi. Sonra aparıb tənliyin yerində yazsam 4-ü vuraram 28-ə, üzərinə 3 qələm gələrəm, gələrəm bərabər olar 175-ə. 3 qələm də bərabərdir 175-dən çıxacağam 112-ni, yəni 4-ü 128-ə vursam 112 eləyəcək. 175 - 112. 3 qələm bərabərdir 112 çıxdı, qaldı 63. Qələm də bərabərdir 63-ü 3-ə böləndə 21. Qələmin qiyməti 21-dir, dəftərin qiyməti 28-dir. Və burada aradakı fərqi biz tapmalıyıq. Aradakı fərq nə qədərdir? 28-dən 21-i çıxsam 7 qəpik. Dəftər qələmlə nə qədər bahadır? 7 qəpik. Bu tipli videoların davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olun, video izahlarını müəllim yoldaşlarınızla paylaşmağı unutmayın. Sağ olun, sağlamat qalın.